Oktyabrın 6-da Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə xüsusi xidməti müşavirə keçirilib. Müşavirədə aparılan əks-hücum əməliyyatında hazırda mövcud olan vəziyyəti təhlil olunaraq, düşmən qüvvələrinin planlı məqsədyönlü və ardıcıl darmadağın edilməsini davam etdirilməsi tapşırılıb. Müdafiə Naziri qoşunları azad olunmuş ərazilərdə həyati əhəmiyyətli və ilkin zəruri tədbirlərin görülməsini göstəriş verib. Müdafiə Naziri düşmən tərəfindən İskəndər əməliyyatı taktiki raket komplekslərinin tətbiq olunacağı halda adekvat tədbirlər görüləcəyini bildirib. Nazir Azərbaycan ordusunun arsenalındakı yüksək dəqiqlik və böyük dağıdıcı qüvvəyə malik silah növlərini tətbiq etməklə düşmən tərəfinin hərbi strateji infrastrukturuna böyük zərbələr endirməyə planlaşdırmağı əmr edib.